Non, rien de rien. Non, je ne regrette rien. Ni le bien qu'on m'a fait, ni le mal, tout ça m'est bien égal. Non. İlk koyduğum renk ama daha çok biraz yaşıl mavidir. İlk dəfə özüm elədim. O da kimdəsə görmüşdüm məhəllədə. İynə ilə dədə babası ilə eləyirdi. İlk barmaqlarında eləmişdim. Hal-hazırda biraz qorxu var çünki döyülmə ehtimalım var, öldürülmə ehtimalım belə var. Je me fous du passé. Abi, baxmadın. Bagaj lazımdır. Hə, məndə mayedir, çoxu, boyalar falan olacaq. O da əldə qoymayacaqlar, ancaq bagajda. Ancaq bagajda. Qaşımın üstündə sadəcə bir balaca bir yazı var idi. Risk elədim, xırda bir şey vurdum ki, görüm xoşuma gələr, gəlməz silərəm. Çox xoşuma gəldi və o yazını böyütməyə başladım. Böyüyü daha çox xoşuma gəldi, üzümə keçdim, üzümdəki daha çox xoşuma gəldi, bu bir tərəfə keçdim. 15 il bəlkə də daha çox əvvəl saçımı bir tərəfini tam qırxdırmışdım və saçım pik qırmızısı deyilən rəngdə idi. Deyim ki, məsələn, çox dardır, insanlar narahat eləyəcək tərzdə bir geyimdir. Heç elə bir geyim də deyil. Sadəcə yay vaxtıdır və yay vaxtı necə qısa qol geyinməyəcək kimi biraz da qısa ayaqlı, balaqlı bir şalvar kimidir. Atam yəni reaksiya vermişdi, demiş ki, başına nəsə taxıb çıx çölə, məni biabır eləmə. Bir müddət başıma papaq qoyub gəzmişdim. Məndə görənlər kim eləyib deyə soruşanda özüm eləmişəm, ay mənə də elə. Özüm də bilmədən ustas oldum. Şort geyinəndə niyəsə bu insanlara reaksiya verir. Şort nə bilim, biz həmişə elə pis baxmışıq əvvəldən də. Yəni biz belə şey görməmişik bu kənddə. Bu kənd qədim kənddir. Nəyə görə kimsə anası bacısı sənin ayağındakı tükü görməlidir. Tek kişilər yox, hələ qadınlar da pis baxır. Günür də. O devir getdi də. Yəni bizim devirlə düzgün gəlmir axı. Əsgəriyə gedəndə də mənim üzümdə tatlı olub. 13 gün, 14 gün dərxanada qaldıq. Biraz ağırlıdır dedilər, göndərdilər. Hadisə baş verən həmin əraziyə gedirik indi. Xalam burada olsaydı xalam da deyərdi, təbii ki, bu nə saçdı falan, sən heç kəs almayacaq onu, onun əsas dərdi odur. Şort giymək olar. Baxın, buramda Yox, çöldə işarə şort var. giymək olar dostum. Qaqa, bu massiv, bu məhlə başqa məhlələrə oxşamır. Bir nəfər gəldi, qaşı belə çatıq oğlan idi, gəldi məni yapışdı boğazımdan və qolumdan. Belə elədi, dedi, belə dedim, yanımda uşaq var, yanımda körpə uşaq var. Dedi, uşağı da belə eləyim, ad-baad söyüşdü. Səni də belə eləyim. Bir günə məşğulada bir dənə şort geyinən oğlan olub, döyülür. Mən eşitməmişəm. Mən uşağı götürəndə, belə eləyəndə əlinin şilləsi uşağa dəydi, körpə uşağa. Yox, döyülməyi doğru deyil, əlbəttə döyülməyi ehtiyac yoxdur. Prosta başa salmaq olardı da ki, kənd yerində olmaz əbəs. Mən dedim ki, ayıb olsun, körpə uşaq var, mədəniyyətiniz olsun. Şorti bizə bizim üçün deyirdə olmaz. Sənin mədəniyyətin olsa heç bura geyinib gəlməzsən. Səni deyir tikə-tikə doğrayaram, mənə heç kim üçün eləyənməz, mən qaziyəm. Pis görsənir də biz tərbiyəmiz pozulur bizim, bildin? Təhqiramiz sözlərlə, ifadələrlə şey elədi, mən uşağı götürdüm və çıxıb getdim. Şort olmaz. Niyə? O düzgün bir şey deyil. Hansısa bir kişi xeylağı, ora ayaqları görünür, qısa şortikdə gəlib. Tək mən yox, baxıram ki, ətrafda hamı narahat kimidir. Söz atanlar sadəcə mən eşitməyəcəyim dərəcədə atırdılar. 2 nəfər yol gedəndə oydaq, xiyara bax, misal üçün.
Eşidirdim, sadəcə onu baş qoşacaq səviyyədə bir deyiləm. Nizami Parkından keçirdim. Orada qadınlar söhbət eləyir. Deyir ki, buna bax, heyf deyil, deyir bunlar, deyir. Heç kəsə fikir vermirlər, özləri bildiyi kimi yaşayırlar. Bizimkilər falan. Mən bildim ki, anladım ki, onlar məni xarici oxşadılar. Getmək istəyirəm. Gedək buradan, çünki mənim məsələlərim yerində deyil. Məsələn, o yerlərdən, o məkanlardan keçəndə hardakı ona aqressiya göstəriblər. Ciddi bir təşvişlə müşahidə olunan güclü bir kədər hissi yaşaya bilər. Yəni o yaşantını xatırladacaq situasiyalardan var gücündən qaçmağa çalışa bilər. Yəni bir sürü yaşamında qaçınmalar olacaq deməkdir. Zehninə təkrar gələn həmin hadisələr özünü qorumaq üçün həmin səhnələr ola biləcək deməkdir. Bunları da yaşamaq bir insanın mental sağlamlığına ciddi zərər vurmaq deməkdir. Özünə olan inamını zədələmək deməkdir. Şortik geyinən qızlar, bu xaricidirsə buna normal yanaşırlar. Bu özümüzküdürsə, bu nə bir fit fasondur, bizim mentalitetimizə yaraşmır. Burada qadın xeylağı gezir, elə bilginən ki, qız xeylağı gezir, yaxşıdır ördək. Kişi gəlir, kişi kimi gezir. Sən uşağa yaxşı tərbiyə versən, böyüyəndə da şortik giyməz. Maşnağa da niyə pis baxılır? Pis var. Min dənə şeydən çıxırlar, baxma. Özləri bir şeydilər. Bizdə göstərişdə bir cür, əslində başqa cür olduğu ölkədə yaşayırıq. Mən zaten bu işə başlayanda ailə üst çevirdi, dostlamış üst çevirdi. Ya narkomaniya ilə bağlıydılar, ya nə bilim satanistliklə falan. Hardasa 2 il əvvəl gəlmişdim mən bura və onda da bir dəfə bir yaşlı kişi demişdi ki, Maşdağada belə gəzməzlər, ayıbdır, cəmaatın anası bacısı var. Fərqləmək lazım deyil. Görürsən hamı bağlıdır. Ətrafa bax ki, cəmaat necə geyinir? Sən də o cür hərəkət edəsən. Sən belə yaxşı deyilsən, sən ancaq biz istədiyimiz kimi olsan yaxşı olarsan. Biz istədiyimiz kimi olsan qəbul edilməyə layiqsən, hətta bəlkə yaşamağa ancaq o vaxt layiqsən. Kimi mesajlar verdiyimiz üçün şəxsin mövcudluğuna birbaşa zərər verən davranış ola bilər ki, bunun nəticəsində məsələn çox uzun müddət davam elədiyində ən pis halda bəlkə şəxsin həyatını sonlandırmağına qədər təsir edə biləcək bir zərər verə bilər bu. Həyatıma heç bir dəxli olmayan insanların, mənə gəlib cibimə 5 manat, 1 manat belə pul qoyamayan insanların mənim geyimim, keçimim üstündə söz sahibi olmağı mənim əsəbimə toxunur. Mənə bunu kəşkə kimsə bir neçə il əvvəl deyərdi. Bəlkə də deyiblər, amma mən qulaq ardına vurmuşam. Pis baxmaq həmişə vardı. Bu ölkədə nəyi nə eləyirsən, pis baxan yenə var. Yaxşı bir şey də eləsən, pis baxan var. Əxlaq çərçivəsi içində istədiyin kimi yaşaya bilərsən, istədiyin kimi geyinə bilərsən, istədiyin kimi hərəkət edə bilərsən. Rənglər müqayisə olunmamalıdır, çeşidlər, geyimlər, tərzlər, hər tərzdə insanlar var. Fərqli görünən insanın zəif olacağını düşünürlər və ona hücum eləməyə hər cür özlərində ixtiyar görürlər. Mən heç kimin geyim tərzinə, geyiminə, başörtüsünə, saqqalla qarışmıramsa, mənə də heç kəs qarışmasın. Onlar elə geyinirlər, özlərini elə ifadə edirlərsə, mən də belə ifadə edirəm özümü. Rien de rien, non, je ne regrette rien, c'est payé.